almaq istəyirəm. Jalə, indi hal-hazırda gəlirsən psixoloq elmi tətqiqatın üstünə, psixoloqun yanına. Hələ təzə başlamışsan. Bu qədər hələ ki tələsmə, nə barışıq üçün, nə də ayrılıq üçün. Hələ bu qərarı vermək tezdir. Və Jalə, birinci özün, unutma, hər zaman kişilər, kişi psixologiyası, hər zaman əl çatmaz qadın, yəni şərt deyil onunla evləndi, evlənmədi, sevdiyi qadını bir az daha qürurlu istəyir. Sən çox qürursuz davranırsan, acığına gəlməsin Jalə. Deyirsən, mən boşanıram, amma bilsin ki, onu gözləyən bir evi və balaları var. Yox, onun başında yəni, bir iş gələrsə... Yəni, beynində hələ bitirməmsən bu insana, ona görə də qərar vermə. Yox, birdən o, hələ, başına Jalə. Bir iş gələr. Birdən olacaq, Jalə, gözəlim, birdən olmayacaq. Birdənlər, çəkcilər çoxdur. Amma bilginən ki, belə davrandığın müddətdə o kişi sənə geri dönməyəcək. Bunu bil. Çünki sən bu şəkildə ağlayaraq, ayaqlarına qapanaraq, ona xahiş edərək, sevmək gözəldir, amma bu sevgi artıq onu da, bilsiz necə, fikirləşir, Jalə yanımdadır. Nə zaman qaçır? 5 ildən sonra da Jalə gələcək. Jalə, belə olduğun üçün səndən qaçır. Sən birinci özünə güvənməli, özünü sevməlisən. Və o sənin arxanca gələcək. İlk gəldiyin gündən, narın çıxam, ilk gündən deyirdim ki, özünə güvəndiyin an hər şeyə qalib gələcəksən. Boşanmaqda qətiyyət. Araz müəllim, nə məsləhət görürsün?